Ərindən ayrıldıqdan sonra köçüb Türkiyədə yaşayan müğənnis Sevinç Ağaşirinova məşhur türk aktyorla bir araya gəlib. Sevinç Türkiyənin son zamanların ən yaraşıqlı aktyoru kimi adından söz etdirən Can Yamanla səmimi pozada çəkilmiş fotolarını sosial şəbəkədə paylaşıb. Müğənni təqibçilərinin sevgilindir suallarını cavabsız qoyub. Qeyd edək ki, Can Yamanın rol aldığı filmlər şərqdə olduğu qədər Avropada da böyük maraqla izlənilir. Buna sübut olaraq, yaraşıqlı aktyorun İtaliya səfəri zamanı Romada qadın fanatlarının ona hücumunu göstərmək olar. Can da eyni filmdə baş rolu çəkilmək üçün aktrisaların gizli savaşı son zamanlar Türkiyə maqazin mediasının gündəmindən düşmür. Bu da sevincə Canın fotoları.